علي فصاحة علي بلاغة علي كرامة مولا. Xuzistan vilayətinin müdirləri və icraçı məsulları ilə görüşdə çıxışdan. 11 mart 1997-ci il. Övladın düzgün və mehriban tərbiyəsi. Qadının mühüm vəzifələrindən biri övladı məhəbbətlə, düzgün tərbiyə ilə, sevməklə və diqqətlə elə böyütsün ki, bu insan istər qız, istər oğlan, böyüyəndə ruhi baxımdan sağlam, kompleksiz, problemsiz, xarlıq hissi keçirmədən bugün Avropa və Amerikada qərbli gənc və yeniyetmə nəsillərin düçar olduğu bədbəxtliklərdən, fəlakətlərdən və bəlalardan uzaq halda yetişdirməkdir. Xuzistan vilayətinin müdirləri və icraçı məsulları ilə görüşdə çıxışdan. 11 mart 1997-ci il. Nəsil artırmaq və uşaq tərbiyəsi. Nəsil artırmaq və uşaq tərbiyəsi yaranışın təbii şəkildə qadınların öhdəsinə qoyduğu əsas işlərdəndir. Dünyada insanların həyatı kişilərdən asılı olduğu qədər qadınlardan da asılıdır. Şəfqət bacıları və mədəni qurumların işçiləri ilə görüşdə çıxışlar. 13 oktyabr 1994-cü il. İslam Cumhuriyyəti qəzeti. Əzəmətli analıq işi. Qadın özünün əzəmətli qadınlıq və analıq işi ilə kişinin şərik olmadığı və özünə məxsus olan bir işlə tanış olmalıdır. Qadın günü jurnalının xüsusi buraxılışı ilə müsahibədə. 25 aprel 1981-ci il. İslam Cumhuriyyəti qəzeti. Övlad sahibi olmaqdan boyun qaçırmaq bəşər və qadın təbiyyətinin ziddinə. Ev daxilində və ailədə qadınların öhdəsinə düşən vəzifələrdən biri də övlad tərbiyəsi məsələsidir. Ailədən bayırdakı fəaliyyətlərə görə övlad sahibi olmaqdan boyun qaçıran qadınlar özlərinin bəşəri və qadın təbiyyətlərinin ziddinə hərəkət edirlər. Allah bundan razı deyil. Xuzistan vilayətinin müdürləri və icraçı məsulları ilə görüşdə çıxışdan. 11 mart 1997-ci il. Valideyn və övladların düzgün dəlillərini qəbul etmək. Siz bunu qəbul edin ki, gəncə yaxud yeniyetməyə nəyin məsləhət olması və nəyin məsləhət olmamasını təyin etməkdə ata və anaların seçimi çox zaman onların özlərinin seçimindən daha yaxşı və daha aydın olur. Bilin ki, onlar sizə ürək yandırırlar. Əlbəttə, öz ata və ananızla söhbət edin. Mən tövsiyə edirəm ki, ata və analar övladlarının onlarla söhbət etməsinə şərait yaratsınlar. Ata və analar övladların istəyinə və onların dəlillərinə hörmətlə yanaşsınlar. Əgər məqbul dəlilləri olduğunu görsələr, qəbul edəsinlər. Fəcr 10 günlüyündə gənclərlə görüşdə çıxışlar. 2 fevral 1999-cu il. Ananın uşaqlar üçün kitab oxuması. Kitab oxumaq ənənəsini xalq arasında yaymalıyıq. Eşitmişəm ki, Avropada evdə yatmaq vaxtı ana uşağı üçün kitab oxuyur. Bizdə bu ənənə ümumiyyətlə yoxdur. Əlbəttə, bəzi ailələrdə vardı. Biz ata evimizdə görmüşdük ki, biri oturub, o biri üçün kitab oxuyurdu. İllərlə belə iş görürdü. Həm kiçiklər üçün, həm də böyüklər üçün. İndi isə bu iş xalq arasında adət deyil. Əlbəttə, film hazırlamaqla, xalqa tövsiyə etməklə və xatırlatmaqla bu işi görmək olar. Xalq ümumiyyətlə bilmir ki, belə bir işi də görmək mümkündür. Uşaqlar üçün kitab oxumaq. Ana oturub uşaqların kitabını, uşaqlar üçün nağıl kitabını oxusun. Yaxud qocalar üçün kitab oxumaq. Qoca kişini, yaxud qoca qadını, babanın və nənənin başını qarışdırmaq üçün bir kitab seçsinlər. Uşaqlar və nəvələr onlar üçün oxusunlar. Yaxşı bir iş kimi buna həvəslənsinlər.
Kitab Həftəsinin təşkilatçıları ilə görüşdə çıxışdan. 10 noyabr 1993-cü il İslam Cümhuriyyəti qəzeti. Ailə məsuliyyəti. İnsanın bu dünyada keçirdiyi bu bir an, bir saat, bu qısa müddət onun üçündür ki, insan öz məsuliyyətlərini yerinə yetirsin və yaxşı yerinə yetirsin. Sonra gedib əbədi həyatda onun mükafatını alsın. Ümumiyyətlə, məsələnin məğzi bundan ibarətdir. İnsan buraya qalmaq üçün gəlməyib. Burada heç bir şey prinsipcə xoşa gələn deyil. Bütün yaxşı və xoşa gələn işlər gələcəkdəki nəticəsinə görə gözəldir. Ona görə deyir ki, sabah soruşacağın, məsuliyyətini xatırladacağın və cavab istəyəcəyin işdə məni müvəffəq et. Məni onun üçün işlət. Görün, nə qədər mühümdür. Bəli, bu məsuliyyət dərs oxumağa, həyat yoldaşına, uşağa və ailəyə də şamil olur. Bunlar da məsuliyyətlərdəndir.